Rusiya Federasiyasına gedən Azərbaycan vətəndaşları Dağıstan Muxtar Respublikası ərazisində baxımsız şəraitdə saxlanılır. Buna etiraz edən vətəndaşlarımıza qarşı OMON tərəfindən şiddət tətbiq edilir. İkinci Qarabağ müharibəsində iştirak edən, yaralanan və kəllə beyin travması alan qazimiz də Rus OMONçuları tərəfindən fiziki şiddətə məruz qaldığını bildirir. Digər vətəndaşlara qarşı isə kobud rəftar olunduğu iddia edilir. Daha ətraflı video reportajda. Bax, xəstə uşaqlardır, gəzə bilmirlər. Bu uşaqların günahı yok, nədir ki? Yemək de yiyə bilmir, o da yemək. Bir səhər yiyib yox, bu da orada mağazından qaldakı kanalı onda yiyib. Yuhan sürək, pomidor, böyle. Bu beşdən gələnlər bir iki həftədə orada burada yaşayırlar. Oradan da yazıqlar gəlib burada. Nə qədər vaxt burada asasın? Bir aydır burada. Ne kadar burada yapmak olur o torpakta? Bırakın dedi. Azerbaycanlı gelip yat. Hele bir kelime desin. Sayılı uçaklar var. Hasta var burada, invalidler var. İnvalid biri birinci grupadır. Bırakmırlar. Ne olursa biz doğalımız var. Biz mən 4 dəfə 5 dəfə uğuram inə, xəstəlik var. Bir az da ölesi yemem burada. Öncə evə buraxdım da bunlar. Buraxsın da ne olur? Bu kıza gəlinə baxın, uşağa baxın. Azərbaycan qazisin, gör bunu nə günə qoyur. Rus pagonu dökür burada. Qardaşlar da döyüşmüşsən sən. Mən videoda istiqamətində, şükürlə kimi Şuşa tərəfi istiqamətində döyüşmüşəm, orada yaralanmışam, kontuziya almışam. Hansı bataryondan sən? Kim, hansı, neçə nömrədir? Beyləqan, həmlə taborla döyüşə girmişəm. Ayın 5-i girmişəm, ayın 30-u döyüşdən çıxardılar mənə. Təxliyə eləyiblər. Bəs səni niyə vurdu, gəldi burada? Mənə dedi ki, gəl gələ söhbət edəyəm, mən də rüccə təmiz bilmirəm. Də sıfır. Qardaşa dedim ki, nə deyir bu? Dedi ki, söhbət eləmək istəyənəm. Burada hamını çıxardılar, o qardaşla mən qaldım burada, bir də o. Mən onu başa saldım, dedim ki, Afrani gedir, deyim, başa saldım, dedim ki, bura, bunun var, bu kontoj öndü, ikinci Qarabağ müharibəsində ne olur, yəni qəlbə alıb, biraz başdan biraz şey deyir ki, söz dirləşmək lazımdır, yox deyir, mən onunla söhbət eləmək istəyirəm, bu da deyir, dur, bu söz, yox, söz, söhbət nəşdə oldu, bayaqları onu çağırdı, deyir, gedə zibil yox, bayaq, bu getmədi, qışqırdı başına, ona görə, bir gəlib heyfini çıxmaq. Onu çəkdim qırağa, bu oraya oradan çıxıb, böyle banzana attı, biraz söhbət, uşaqlar gəldilər, ayrılır, deyir. Sən müraciət eləmişsən, sən qazısan, bu ölkədən ötürü davaşmaqla. Bax onlarda, bax onlarda. Sən niyə onun adına dedin ki, oturmuşdu bir yerimdə, gəldi, dedi ki, hamıya çıxın çölə. Mən dedim ki, mən rusca bilmirəm, bir dənə qardaş qaldı orada. Mən qardaş, nə deyir bu? Deyir, otur sənə söhbət eləmək istəyir. Deyir, mən söhbət eləmək istəyir, söhbət eləmək istəyir. Oturmuşam yerimdə, telefonla oynayıram. Naxalini gəlir, mənim sinəmin yumruğu verir. Niyə görə vurmalıdır ki o? Mən ona əsəbləşdi. Mən ona dedim ki, mən kontuziyalıyam, mən 2-ci Qarabağ qazisiyam. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.